aman aman yarabbi aman. Son 100 ilin ən dəhşətli zəlzələsi. Azərbaycan hər zaman olduğu kimi ilk dəqiqələrdən, ilk saatlardan qardaş Türkiyənin yanındaydı. 3 milyondan çox əhalisi olan Kahramanmaraşda təbii fəlakət nəticəsində 941 bina yerlə bir olub. Nasılsın? Çıkaracaksın abi. Çıkaracaksın. İyisin. Kucağı salın. Kucağı salın. Can Azerbaycan, can kardeşlerim. Allah razı olsun. Çok teşekkür ederim. Allah razı olsun. Sağ olun. İlham Aliyev'e de selamlarımı. Böyükdən kiçiyə herkes yardım məntəqələrinə axışırlar. Onlar həm də ürəklərindən pay verir. Azərbaycandan qardaşlıq, humanistlik, insanlıq nümunəsi. Heydər Əliyev Fondunun yardım marafonu iki xalqın sarsılmaz gücünə hansı güc qatır? İlham qardaşımə, gərək Mehriban qardaşımə, şahsım, eşim, milletim adına çok çok teşekkür ediyorum. Fevralın 20'sine kadar her gün Azerbaycan'dan Türkiye'ye humanitar yardım teyarisi gelecek. 38, 68, da? Rusya hərbi birlikleri hücumların şiddetini, təzyiqini artırır. Avropa İttifaqının Ukraynaya artan hərbi yardımları gündəmə hansı suallar daşıyır? Bizim cavabımız təhlükə ilə mütənasib olmalıdır. Rusiya bu müharibədən qalib çıxmamalıdır. Fransa'da kütləvi etirazlar. Bəs 12 min polis və jandarm Paris küçələrinə nə məqsədlə çıxarıldı? Bu və digər sualların cavabı həftə verilişində.